Mən Ucar rayonunun yuxarı çıxan kənd sakini Mustafayev Balakişi Ağalar oğlu. Ondan örtü mən 3 il bundan qabaq televiziyaya çıxmışdım. Mənim oğlum şərrəmişdilər ki, bəs çıxdım televiziyaya ki, mənim dərdim deyəm televiziyaya deyir kanalına çıxdım, çıxış yoluna. Orada nəsə çəhv ağzından bir şey aparıcı dedi ki, ay Balakişi, elə bir Nurana xanım, elə bilinən ki, Dərəzuradas gəlmişsən, dedim bəli. O bəli üstündə məni apardılar. 3 ildir mən məhkəmələr deyəm. Biri 35 min cərmə yazdı, biri 2 min cərmə yazdı. Mən də yazdım Ali Məhkəməyə, Şəki Apellyasiyasına yazdım. Sonra yazdım Ali Məhkəməyə. Hökumət mənə vəkil verdi. Vəkil Adil Dadaşov. Mənə dedi ki, sənə ehtiyac yoxdur, Ali Məhkəmə getmədi. Mən getdim Ali Məhkəməyə, Ali Məhkəmə mənə dedi ki, bəs sənin vəkilin dilim gəlmədi. Vəkil mənə aldatdı, getmədi. Sizdən xahiş edirəm, Əvəz müəllim, bunu canlandırın. Mən 3 ildir 72 yaşım var, qalmışam çöllərdə. O yazır 2000 manat cərimə, bu yazır 2000 manat cərimə. Mən Əvəz müəllim, bir dənə sizdən xahişim odur ki, bunu canlandırın. Bəs mən bunu bilib başa düşürüm ki, məni niyə cərimələyirlər? Mən televizora çıxıb dərdimi demişəm. Mən elə belə çıxmamışam ki, araşdırsınlar, gör yalandan mən oğluma şər atdı, mən də çıxdım televizora. Deyirəm bəs belə-belə də Allahın mənim oğlum şərriyibdir. Ondan örtü mən 3 ildir qalmışam çöllərdə. Sizdən xahiş edirəm Əvəz müəllim. Bunu canlandırın. Çölüm çox deyə çatdırıb deyə bilmirəm. Sağ olun, bura qədər.